Herkese yepyeni videodan salam dostlar. Kanalıma abone olmayı, like atmayı unutmayın dostlar. Bu bölümde özümüze madene girecek yer düzeltirik. Şimdi ilk olarak buraları kazacağım. 3'ün 3'e. Çünkü plakanlar koyacağım burada. Ona göre. Və yaxud da vagonla çıxış yeri də eləyə bilərəm dostlar. Kanalıma abunə olaraq like ataraq mənə dəstək verə bilərsiniz. Bu bölümdə bacara bildiyim qədər madənə getməyi fikirləşirəm. Gələn bölümlərdən usta başlayacağım madənə. Bir hissəni hazırlayayım. Qalan hissələrdən usta rahat hazırlanacaq. İndi bu hissəni hazırladım dostlar. İndi o bir hissəni də keçə bilərik. Risk 2 blok düşənmərəm. Ona görə blokda düşəndən sonra bu torpaqları götürüm. Keçən bölümdə bildiyiniz kimi dostlar özümüzə nə düzəltmişdik? Heykəl düzəltmişdik. Bu bölümdə də nə idi? Bunu tikəndən sonra qabağında balaca bir nə idi? Qazma heykəl düzəltmə fikrim var. Həm də onu da bacaracağıq inşallah dostlar. Bax görə indi nə eləyə bilirəm. O daşlar onsuz da konkret çatacaq mənə. Aşağıda biraz qabağa girəcək, yer eləyəcəm. Haradadır? Simetri qoyacaqdım amma iş verən onu da videodan sonra daha konkret hazırlayacağım dostlar onsuz da. İndi bu belə olsun, belə olsun, belə olsun, belə olsun. İndi mən daşların hamısını elədim. Bu da mükəmməl bir ərazi hazırladım. Verimlilik 2 nə idi qazması da aldım dostlar. Nə idi köylərdən elə daha rahat qazıram. Yəni lazım olası bölümdə, gələn bölümlərdə özümə qala tikmə fikrim var. Ona görə lazım olacaq mənə. Bax görə indi irəlilədək. Burada sağ hissələrə elə sol hissələrə getmə daha da rahat olsun. Bir dəqiqə. Biraz uzadaq. Qabağını sonra taxtalarla düzəldəcəm. Bu hissəni də hazırladım. Zəmin gözəl düzəltmə fikrim var. Məsələn, bir dəqiqə çıxım yuxarı. Baxın nə qədər odunum var. Hələ ki heç nə odunum yoxdur. Ətrafa daşlar qoyacağım buradan. Sonra ortadan da dəmirdən raylar eləyəcəm. İndi qalsın onlar səhərə. Yatım durum, səhər dişimi əlləyləyim. Bax, gör bir dəqiqə bunu. Baxım görüm nə qədər odunum var. Taxtam bu qədər imiş. Görək bu qədər taxta mənə lazım, bəsim olacaq. Olacaqmış dostlar. Məncə olar bu qədər taxta mənə. İndi baxaq görək bu qədər taxta. Konkret rahat olar dostlar. İndi mənim nə qədər dəmirim var. Bunları bir də bacara bildiyim qədər belə hazırlasam. Sonra onların hamısını ray eləsəm. Sonra bir də vaqon düzəldəcəm. Ray necə düzəlirdi? Deyəsən belə idi dostlar. Belə. Atım öldü. Ona görə belə deyilmiş. Ray necə düzəlir? Ray. Bir dəqiqə. Rayın düzəlişinə baxıram. Bir də vaqon düzəldəcəyik. Onu başa düşdüm. Bir də ray. Ray. Deyəsən ray fərqli idi. Ray haradadır? Ray düzəliş. Basaq, irəli verək bir də. Bəlkə fərqlidir. Onda bacara bildiyim qədər düzəltməyə çalışıyorum. Onsuz da rahat gəlir də. Bir dəqiqə. 48 dənə pol nüvəsimdir. Ondan sonra özüm üçün bir dənə sandıqda eləyeyim. Sandığa qoyum əşyaların çoxunu. Üstüm çox dağınıq deyil. Baxın görüm. Bu qalsın üstündə. Bu belə.
Все. Çox şey əldə elədim dostlar. Aha. Qutardı. Atımdan qalan son xatirə. Heyvat. İndi gedək görək. Hazırlaya bilirəm. Vaqon düzəltmədim. Deyən görüm vaqonu düzəltmədi də. Vaqonu belə olmalıdır. Hə. Bunun gedişi olacaq, bax gəlişi necə eləyəcəm mən. Onu fikirləşəlim biraz. Buradan gediş. Aha, bu hissədən də hazırlayacağım. Müthiş. Hazırladım. Sonra orta hissəni də belə böləcəm. Hə. İndi rahat indi mən buradan belə gedə bilirəm. Aha. Mükəmməl. Mən belə shiftə basıyorum. Bunu indi belə eləyək. Bu qoy yana bilsin burada. Orta hissəyə də taxtadan bir dənə qoyaq ki. Hardadır balta? Baltamı götürüm. Bunu da hazırlayaq. Orta hissəyə də belə eləyək. Qoy konkret belə madənə gedəcək gözəl yer olsun. Ortalar onsuz da gücləndirici qoymağa çalışacağım gələn bölümlərdə. İndi belə gedəndə aha yaxşıdır. Belə də gedirmiş. Bir dəqiqə gedir. Getmir. Ona görə birini yuxarıda qoyacağım, birini aşağıda. İndi onu qaldırmaq lazımdır. Böyük ehtimal hazırlayarıq. Bunu da belə. İndi yuxarıdan biraz bunun üçün gözəl yer düzəltmə fikrim var. Taxtaları qoyaq. İndi bu hissələri də qoydum. Aha, bir dəqiqə. Hə, belə gəldi, belə gəldi. İndi bura gəldisə, все, qutardı. Dən görüm, hazırlaya bilirəmsə, biraz da özümə hazırlayayım onunla. Bir dəqiqə. Baxım görüm hazırlaya bildik. Yəni, burada az lazımdır, daha çox lazımdır, bacara bildiyim qədər. 16 dənə məncə az deyək. Baxım görüm buna. Bir də. İndi buradan hazırlayası olsa. Biraz çox hazırladım. Bir dəqiqə. Məncə bu qədər bəsdir. Artıq ziyan. İndi hazırlaya bilsəm belə daha yaxşı olacaq. Belə bu hissələri hazırlayayım. Aha. Yaratdım bu hissələri. Hazırlayandan sonra hər bölümdə bir şey düzəldirəm bu köy üçün dostlar. Gələn bölümlərdə də Topkapı sarayı eləmə fikrim var. Umarım hazırlaya bilərəm. Dən. Bu torpağa kimi olan hissəsini birləşdireyim. Bir dənə bunu da hazırlamaq lazımdır. Sağ olun dostlar. Gələn videolarda görüşənədək kanalıma abunə olmaqda, like atmağı unutmayın. Videonun axırında çıxan videodan keçən bölümü izləyə bilərsiniz. Sağ olun.